Təbibin tabeliyindəki Gəncə Şəhər Birləşmiş Xəstəxanasının nəzdində olan Abbas Səhət adına xəstəxanada elektrik şitində tüstülənmə baş verib. Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin və Gəncə Regional Mərkəzinin Yanğından Mühafizə Bölmələrinin çevik müdaxiləsi nəticəsində yanğın qısa müddətdə məhdudlaşdırılaraq söndürülüb. Təbibdən verilən məlumata görə tibb müəssisəsinin cərrahiyyə və reanimasiya şöbəsindəki pasientlər təxliyə olunub. Artıq 58 nəfər təxliyə edilib və vəziyyət nəzarət altındadır. Baş prokurorluğun mətbuat xidmətindən verilən məlumata görə isə ilkin araşdırma zamanı xəstəxananın zirzəmisindəki elektrik şitində baş vermiş qısa qapanma nəticəsində tüstülənmə olması müəyyən olub. Hadisə nəticəsində xəstəxanada müalicə alan 1963-cü il təvəllüdlü Nazilə Məmmədova həyatını itirib. Faktla bağlı Gəncə Şəhər Prokurorluğunda araşdırma aparılır.